Hər kəsə salam. Bu gün mən sizlərə sıfırdan bizim materiallarla hazırlanmış manqal kompleksini təqdim edəcəm. Əvvəla xatırladım ki, gördüyünüz bu kompleksi Ədalət usta hazırlanmışdır. Bütün bu kərpiclər standart olaraq düz formadadır. Usta bunları birzə-birzə yontaraq bu formaya salmışdır. Burada gördüyünüz kürə qapımızdır. Oval formasında balaca şüşəli, üzərində termometri, burada havalandırma yeridir. İstədiyiniz formada aşağı və ya daha çox formada hava çəkməsi üçün nizamlaya bilərsiniz. Üzəri od davamlı qara boya ilə boyanıb və arxa hissəsi 1260 dərəcə istiyə keçirilməyən materiallı izolyasiya olunmuşdur. Bu isə fırınımızın pol hissəsidir. Burada istədiyiniz formada bütöv quzunu çox rahatlıqla bişirə bilərsiniz. Gördüyünüz bu hissədə kürənin havalandırma hissəsi quraşdırılmışdır ki, kürə yandığı zaman bu açılır, buradan tüstü gedir. Artıq istədiyimiz temperatur yarandıqdan sonra buradan kürənin baca hissəsi bağlanır və artıq biz istədiyimiz yeməkləri temperatura baxaraq müəyyən bir vaxtda çox rahatlıqla bişirə bilərik. Burada isə bizim 20 işli manqalımızdır. Manqalda da həmçinin gördüyünüz kimi kərpiclər birzə-birzə yontularaq bu formaya salınmışdır. Hamısı əllə hazırlanan kərpiclərdir. Daha sonra manqalımız, kürəmiz və peçimiz və təndirimizin üzəri laklanmışdır. Burada gördüyünüz kimi paslanmayan metaldan manqal üçün daraq hazırlanmışdır. 20 şişlikdir. Həmçinin manqalın içərisində gecə vaxtı kebab bişirdiyiniz zaman o da davamlı lampalar quraşdırılmışdır. Hər iki tərəfdə, sağda və solda 2 ədəd olmaqla istiyə davamlı şnurla manqalın içərisinə işıqlar çəkilmişdir. Burada isə manqalımızın kənarında ocaq üstü peçi görürsünüz. Bu peçin gözlərin hər biri çıxır. İstənilən qazanın razmerində gözləri vardır. Bu gözlər çıxdıqdan sonra bu peçi təndir kimi istifadə etmək üçün xüsusi 16 şişlik təndir qapağımız vardır. Qapağı kənara qoyduqdan sonra paslanmayan metaldan olan xüsusi şişlərimiz vardır ki, hansı ki ətlər düşməsin deyə xüsusi tıxacları və xüsusi başlıqları vardır. Bunlar şişlər aşağı sallandıqdan sonra qapaq bağlanır. Şişlər yuxarıda olduğundan burada kebab bişirmək çox rahatdır. Artıq heç bir əlcəkdən və ya hər hansı bir əskikdən istifadə etməyinizə ehtiyac yoxdur. Burada isə peçimizlə manqalımızın baca hissəsində temperaturu nizamlamaq üçün temperatur nizamlayıcı quraşdırılmışdır ki, içəridə odun yandıqdan sonra, çözdükdən sonra gördüyünüz kimi içərisində çoxu setka vardır, aşağı tökülür, çözdükdən sonra bu bağlanır və bizə lazım olan temperatur içəridə qorunub saxlanır. Burada isə peçimizin kül təmizlənmək üçün qapısı vardır ki, bu qapını açaraq içəridən çox rahatlıqla külü təmizləyə bilərsiniz. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu gördüyünüz bütün aksesuarlarımızın hər birinin üzəri yüksək od davamlı qara boya ilə boyanmışdır. Əlavə olaraq boya alıb boyamağa ehtiyac olmayacaq. Fərqli dizaynda hazırlanmış şiş qabını görürsünüz. Bu şiş qabına siz rahatlıqla 15, maksimum 20 ədəd şişi yerləşdirə bilərsiniz. Burada isə təndirimizi görürsünüz. Gördüyünüz kimi təndirimizin üzəri birzə-birzə yontularaq bu hala salınmışdır. Təndirimizin aşağı hissəsində havalandırma yeri, həmçinin kül təmizləmək üçün belə bir hissə vardır. Daha çox havalandırma rolunu oynayır bu qapaq. Burada artıq siz istədiyiniz formada çörək və istədiyiniz formada kebabları bişirə bilərsiniz. Təndir yanan zaman üstü çıxmasın deyə və ya istədiyimiz orada quzu səbəti bişirdiyimiz zaman onun üzərini bağlamaq üçün xüsusi təndir qapağımız da vardır ki, arxa hissəsi 1260 dərəcə istilik keçirməyən materialla izolyasiya olunmuşdur. Yerləşdir, zəhmət olmasın. Qapağımızın üzərində 500 dərəcə temperaturu göstərən termometr quraşdırılmışdır və qapağımızın üzəri yüksək od davamlı boya ilə boyanmışdır və xüsusi olaraq bu şəkildə bəzəklər verilmişdir. Və quplar kənarda olduğundan qapağı qaldırmaq çox rahatdır, çəkisi ağır deyil, istifadəsi çox rahatdır. Sonda ustamızla bərabər hər zaman belə yenilikləri görmək istəyirsinizsə, fərqli manqallar görmək istəyirsinizsə, YouTube kanalımıza abunə olub, videoları bəyənib bizə dəstək ola bilərsiniz. Növbəti videolara qədər.